Əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə tərəvəzlərdən sobada gözəl bir yemək hazırlamaq istəyirəm. Bunun üçün tərəvəzlərimizdən yaşıl biber, badımcan, kartof, pomidor, 1-2 diş sarımsaq, baş soğan götürürəm və çəkilmiş ətə soğan qatmışam. Ədəvalardan sarı kök, qara istiyot, bir qədər quru nanə və duz əlavə edib qarışdıracağım. Əvvəlcə badımcanı hazırlayaq. Bunun üçün zolaqlı şəkildə badımcanı soyuruq. Daha sonra baxın, bu şəkildə nazik doğruyuruq. Bir qazanda su qaynadırıq və üzərinə duz əlavə edirik. Doğradığımız badımcanları suya əlavə edib, haradasa 1-2 dəqiqə qaynadırıq ki, həm bir qədər yumşalsın, həm də əgər acılığı varsa, acılığı da getsin. Badımcanları 1-2 dəqiqə qaynatdıqdan sonra süzürük, soyuyur və görürsünüz, çəkilmiş əti kiçik lülələr formasında hazırlayırıq. Və bu şəkildə bükürük. Stəkanda su götürürük və bir çay qaşığı tomat pastası, duz, qırmızı pul biber və sarı kök əlavə edib qarışdırırıq. Kərə yağı 100 qram qədərində və həmin qarışdırdığımız sosu əlavə edirik. Sobamızda 190 dərəcəli temperaturda 30-40 dəqiqə müddətində pişməyə qoyuruq. Artıq yeməyimiz hazırdır. Çox gözəl görünür. İnanıram ki, dadı da çox gözəldir. Siz də bişirin, afiyətlə yiyin. Kanalıma abunə olmağı unutmayın.